ərəb dilində vahım, yəni illüziya sözü vahimə feilindəndir. Maraqlıdır ki, leksik mənasında həm vahimə, həm də reallığın təhrif olunmuş şəkildə qavranılması birləşir. Lap Suriya səfərində gördüklərimiz kimi. Cumhuriyyə Ələrabiyyə Əs-Suriyyə və ya Suriya Ərəb Respublikası. 1946-cı ildə Fransadan müstəqilliyini qazandıqdan sonra ölkənin siyasi həyatı dərin mütərəddidliyi şəraitində idi. 1970-ci ildə hakimiyyətə gələn Hafiz Əsəd 3 il əvvəl İsraillə müharibədə itirilən torpaqları qaytarmağa müvəffəq olur. 2000-ci ildə ölümündən sonra Bəşər Əsəd prezident seçilir. İslahatlarla siyasi, dini, sosial sahədə yaranan uçurumu aradan qaldırmaq mümkün olmur. Ərəb baharından başlayan qarşıdurma 2011-ci ildən vətəndaş müharibəsinə çevrilir. Bugünə dək ərazidə regional və beynəlxalq oyuncuların qoşulduğu mürəkkəb, hələ ki sonu görünməyən müharibə gedir. Əslində bu yolun həm təhlükəsinə, həm çətinliyinə bələd idik. Burayı çək, oraya yaxlaşınca çəkdirməzlər. Özlərinə əvvəlcə İraq Şam İslam dövləti. Daha sonra sadəcə İslam dövləti kimi tanıtmağa çalışan terror qruplaşmalarının tərkibində dünyanın bir çox ölkələrindən üzvlər var. Təəssüf ki, zərərli ideologiya qoşulan Azərbaycan vətəndaşları da yox deyil. İctimai təhlükəsizliyi pozmaq, əhali arasında vahimə yaratmaq, yaxud dövlət hakimiyyəti orqanları və ya beynəlxalq təşkilatlar tərəfindən qərar qəbul edilməsinə təsir göstərmək məqsədi ilə insanların həlak olması, onların sağlamlığına zərər vurulması, əhəmiyyətli əmlak ziyanının vurulması və ya başqa ictimai təhlükəli nəticələrin baş verməsi təhlükəsi yaradan partlayış, yanğın və ya digər hərəkətlər törətmə, habelə həmin məqsədlə bu cür hərəkətlərin törədiləcəyi ilə hədələmə cinayəti törədildikdə 10 ildən 14 ilə kimi cəza, dini düşmənçilik, dini radikalizm və ya dini fanatizm zəminində cinayət törədildikdə isə 14 ildən 20 ilə kimi və ya ömürlük azadlıqdan məhrum edilmə cəzası gözləyir. Birləşmiş Millətlər Təşkilatının açıqlamasına görə 2011-ci ildən 2021-ci ilə kimi müharibədə 350.209 mülki şəxs həlak olub. Onlardan 26.727-si qadın, 27.126-sı uşaqdır. Ümumilikdə 606.000-ə qədər insanın həlak olduğu qeyd olunub. Rəsmi rəqəmlər belə deyir. Milyonlarla insanın taleyinə təsir göstərən müharibədə təəssüf ki, yenə də uşaqlar siyasi ideoloji motivin qurbanıdır.
Silahlı terror gruplaşmalarının kısa zamanda bu kadar ərazini özünə tabi etməsinin səbəbi həm İraq, həm də Suriyada yerli əhalinin qismən dəstəyini qazanmasıydı. Təsir mexanizmi belə idi. Hakimiyyət müəyyən şərtlər daxilində yerli aşirət rəhbərlərinə təslim edilir və hisbələr, yəni bələdiyyə yaradılaraq qoşun şəhər kənarına çıxarılır. Yəni, vədlər böyük, reallıq isə fərqli idi. 2017-ci ilin avqustunda Şimali İraq və Suriyada adı çəkilən qruplaşmaların elan etdiyi dövlət qismən məhv edilir. Ya hədi, ya hədi, həllə el-vəzə müntəz, gəşəl. Bu videoda sorğu-sual edilənlərin əksəriyyəti xarici vətəndaşlardır. Aralarında azərbaycanlılar da var. Azərbaycan. Deyirlər ki, inandıqları, lakin aldadıldıqları bir ideologiya üçün vuruşurdular. Kişilərin əksəriyyəti məhv edilib və ya həbs olunub. Qadın və uşaqlar isə ömürlük azadlıqdan məhrum olunub. ...2011-ci ilin mart ayı. Suriya. İnsanlar adət etdiyi sakit həyatını yaşayır. Turistlər gəzir, uşaqlar məktəbə gedir. Hər şey öz qaydasındadır. Amma... ...siyasi proseslərin dünya düzənini bir günün içində dəyişmə kimi adəti var. ...2011-ci il martın 15-i Suriyada vətəndaş müharibəsinin başladığı tarixdir. Etirazlar qısa zamanda bütün ölkəyə yayılır. İlk olaraq hadisələrin motivi məzhəb qarşı durması kimi göstərilir. ...2012-ci ildən artıq Suriyanın bütün ərazisində etirazçılar silaha sarılır. Qruplaşmalar arasında uçurum dərinləşir. Xaricdən gələn silahlar, pullar hesabına qruplaşmalar daha da güclənir, münaqişənin istiqamətləri şaxələnirdi.
Tamamsa kapat, ilerleyeyim. Aha. Kontrol noktasını çekemiyoruz çünkü. Suriye ərazisinə qardaş Türkiyənin nəzarət etdiyi bölgələrdən keçərək daxil oluruq. Çəkiliş aidiyyatı olan insanların təhlükəsizliyi üçün prosesin detalları haqqında məlumat verə bilməyəcəyik. Təhlükə demişkən. Tamam. Suriye ərazisinin Babul hava bölgəsidir bura. Buradan isə Suriyanın ən böyük şəhəri olan İdlibə 30 kilometr var. Biz indi hazırda gedirik o istiqamətə doğru, amma sərhədi keçəndən sonra artıq hər şey Suriyalıların nəzarətinə keçir. Orada milyonlarla insan yaşayır, hətta Azərbaycanlılar da var. Bu media otağıdır. Mən buradan icazə almaq istədim. Azərbaycanlıların yanına bizi aparsınlar deyə, amma bu siyasi bir proses olduğu üçün qeyd etdilər ki, bu mümkün deyil. Onlarla görüşmə ihtimalimiz olabilir orada. Onlarla röportaj yapabiliriz. Çəkilişə imkan vermirlər. Ələxsus, həmvətənlərimizi axtardığımızı eşidəndə burada yoxdular deyirlər. Azeri ailəsi nə oldu? Bir də orada oturan çox kişi varmış. Biz müəyyən yollarla məlumatlıyıq. Ünvanlarını bilirik. Filan yerə gedək bildirəndə onlar bizim vətəndaşlarımızdır və çəkilmələri mümkünsüzdür cavabını alırıq. Ne yazık ki o konuda yine... Dünkü konuştuğumuz şey anlattın mı diyor da anlattın. Çəkilişlə bağlı qadağalarla tanış oluruq. Avtomobilimizi yalnız müəyyən olunmuş yerlərdə saxlaya bilərik. Yalnız müəyyən edilmiş yerlərdə kameranı qoşa bilərik. Müsahibə götürməkdə azadıq, amma nə sual verəcəyimiz və aldığımız cavab yoxlanılacaq. Qadınlar tam qapanmalıdır. Əks halda başlarına gələcək hadisələrə görə heç kim məsuliyyət daşımır. Əlbisə və baş örtüsünü çox daha düzgün bir şəkildə örtüb giymək gərəkiyor. Bu məqamların qeyd olunduğu sənədə imzamızı atırıq. Suriyadakı müharibə bugünə kimi 707 media işçisinin həyatına son qoyub. Onlardan 6-sı qadındır. 551 media işçisi isə terror qruplaşmalarına əsir düşərək həyatını itirib. Biri əcnəbi olmaqla 32 jurnalist işgəncə ilə qətlə yetirilib. Hərbi əməliyyatlar zamanı 1169 media işçisi saxlanılıb, 422 nəfər hələ də həbsdədir. Suriyaya hicri təqviminə görə 1443-cü il, Ramazan ayının 16-sı daxil oluruq. Məhz müqəddəs Ramazan ayında səfərin təşkili təsadüfü deyildi. Bildirilmişdi ki, bu ay hərbi əməliyyatlar digər aylara nisbətən daha az keçirilir. Yəni, nisbi təhlükəsizlik mövcud olacaq.
Naməhrəm qadının saçının görünməsinə görə hücum və şiddətdən sığortalanmamışdıq. Yanımızda iki mühafizəçinin olması belə kömək etmirdi. Hər an təhlükə var idi. Qaşqın düşmüşük. Hər şey o qədər gözəl idi. İndi halımız hal deyil. Hər şey dəyişdi. Yeməyimiz, qiymimiz. Qadınların demək olar hamısının itirdiyi yoldaşı var. Uşaqlar, nə deyim, o qədər yetim uşaq var ki, qadınlar işsiz, güçsüz evdə oturur. Ərləri ölüb. Pul yoxdur. Bəzi qadınlar evdə oturub, hörgü düzəldib satır. O pula heç nə almaq olmur. Qadınların təhsili yoxdur. Təhsil ala bilmirlər. Alsalar da şəhəri tərk edə bilmərik. İcazə yoxdur. Beş ildir ki doğma şəhərim Şamdan qaçmışam. Terror qruplaşmalarının hücumları dayanmırdı. Biz də qaçdıq. Bir ildir davam edən müharibə Suriya xalqına ağla sığmaz istirablar çəkdirib. Müharibədən əvvəl Suriya əhalisinin sayı 22 milyon idi. Bugün isə insanların yarısı öz evlərindən didərgin düşüb. 2 milyondan çox insan çadırlarda məskunlaşıb. 6 milyon 800 min nəfər ölkəni məcburi tərk edib. Bura İdlib şəhərinə bağlı olan Amena kampıdır və bu kamp bax, bu ərazidə salınıb. Deyirlər ki, 5 il əvvəl bura tamamilə boş idi, amma terrordan qaçan insanlar gəlib, bax, burada yerləşiblər. Nəticədə bu cür böyük düşərgə ərsəyə gəlib. Çəkilişdə əsas məqsədimiz həmvətənlərimizi tapmaq idi. Amma köməklik göstərilmir. Məlumatlar son dərəcə gizlədilirdi. Harda axtaracağımız barədə təsəvvürümüz az idi. Səfərimizin müddəti 5 gün idi. Həm vətənlərimizi tapacağımıza ümidlərimiz hər ötən gün azalırdı. Məqam.
Çəkilişini apardığımız bu məntəqə qismən terrorçulardan təmizlənib. Qalıqlar isə gizlənib. Radikal ideoloji təsir insanların davranışında hiss olunmaqdadır. Qadınlar tam qapalıdır. Təlqin edilən reallığın keşikçiləri qismində uşaqlar da çıxış edir. Çəkiliş imkanımız olan və olmayan yaşayış məntəqələrində yalnız kişilər və təəssüf ki, az yaşlı uşaqlar işləyir. Mən bacı qardaşlarımla bir yerdə 6 uşaq. Bu şəhərə 2 ildir ki gəlmişik. Atamı müharibədə itirmişik. Balaca bacım yaralanıb. Ailəyə mən baxıram. Salfet satıram. Oxuya bilmirəm. Heç məktəb necə olur bilmirəm. Amma istəyirəm müəllim olum. Gedəcək heç yerimiz yoxdur. İnşallah zəfər gedərcə addaya. Kəmə dərəsdi, asır istəz. Kəndimizə gedib təhsil alım. Uşaqlar necə olur, bax elə. Müəllim olum. Hər kəs öyrədim. İnşallah hər şey qaydasına düşər. Alhamdülillah. 11 ildir davam edən müharibə nəticəsində Suriyada 27126 uşaq həlak olub. Bugün az yaşlıların 90%-nin humanitar dəstəyə ehtiyacı var. Bəzi yerlərdə ümumiyyətlə çəkiliş aparmaq mümkün deyil. Demək olar, bütün yol ayrıcılarında postlar qurulub. Başını örtər misin? Şuraya geçənə qədər. Çadır şəhərciyinə yaxınlaşırıq. Burada ədviyyat, kanalizasiya, toz torpaq qoxusu bir-birinə qarışıb. Dörd uşağım var. Həyatımız çox çətindir. Bax burada, çadırın içində yaşayırıq. Şəraitimiz yoxdur. Özünüz görürsünüz. Qış aylarında soyuqdan insanlar çadırlarda donaraq ölür. İndi yenə yaza çıxa bildik, şükür Allaha. Ramazan aydı. İnanın ki, iftarımızı açmağa bir parça çörək tapmırıq. Ərlərimiz yoxdur. Evə çörək pulu gətirən bir adamımız belə yoxdur. Son dəfə ət yediyimiz heç yadımıza gəlmir. Soğan, çörək, su, bunlarla keçinirik. İndi bayram gəlir, uşaqların paltarlığı da yoxdur. Amma hər gün gəlib bayramlıq nə alacaqsınız ana, deyə soruşurlar. Onlar hər sual verdiyi də məhv oluram. Hava qaralana qədər getməliyik. Oy, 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 oy.
Suriyada 12,4 milyon insan aclıqdan əziyyət çəkir. BMT-nin Ümumdünya Ərzaq Proqramının məlumatlarına əsasən, müharibə zamanı ölkədə orta təbəqə yox oldu. Mütləq əksəriyyət yoxsullaşdı. Minimum aylıq ərzaq səbətinin, yəni çörək, düyü, mərci, yağ və şəkərin qiyməti orta əmək haqqıdan yüksəkdir. Suriyalıların normal həyat sürməsi üçün 700 min Suriya lirəsi, təxminən 300 dollar qazanması lazımdır. Reallıqda isə dövlət qulluqçusunun orta maaşı 55 min Suriya lirəsini, yəni 24 dolları keçmir. Ekmek yok, şeker yok. Bak hele bak. Elbise yok. Çocuk elbise yok. Çadırlar değiştikçe insanların hikayeleri de değişir. Değişmeyen onların hamısının çaresiz olmasıdır. İnsanların çörek almağa pulu yoktu. Bütün torpaqlar icareye verildi. İnsanlar 20 lira belə tapa bilmirlər. Kirayələri necə ödəsinlər? Bax, bu üstündə dayandığınız torpaq da icarədədir. İnsan ömrü budurmu? Həyatımız məhv oldu. Anlayırsınız məni. İnsanlar iş də tapa bilmir. Hardan tapsın? İş var. Kızın cəmi 24 yaşı var. 24. Amma yaşadıqlarını dinlədikcə insanın qanı donur. Onurxam qırıldı və əlil qaldı. Mən və atam, anam və üç bacım çadırda yaşayırıq. Evimizin həyətində oynayırdım. Atam da həyətdə idi. Qırıcı təyyarə bütün kəndimizi bombalamağa başladı. Mən və atam yaralandıq. Mənim ayaqlarım, atamın isə qolu yoxdu. Müharibədən əvvəl kəndimizdə sakit, xoşbəxt həyatımız vardı. Sonra bir anda hər şey dəyişdi. Hadisələr başladı. Hər ay bir çadıra köçürdük. Meyadədən həyatdan nə istədiyini soruşuram. Xəyalını, arzusunu. Ümumiyyətlə, bu ərazilərdə insanların arzuları olurmu? Bilmir nə cavab versin. Çoxlu cümlələr qurur, amma arzusunu demir. Çünki yoxdur arzusu. Arzusunu da əlindən alıb məcburən cəlb olunduğu müharibə. Getmədiyimiz, qalmadığımız yer yox idi. Sonra belə oldum. Yaralandım. Bir həftə komada qaldım. Onurğamda sınıqlar var. Onlara heç nə edə bilmirlər. İndi hər həftə xəstələnirəm. İmmunitetim olmadığı üçün xəstəlik məni tez tapır. Hələ indi yazdır. Qışda aylarla xəstə yatıram. Allahdan ancaq müharibənin dayanmasını və xəstələrin şəfa tapmasını istəyirəm. Bu balacanın adı isə İyaddır. 11 aylıqdır. Əkiz qardaş da var imiş, amma 6 ay əvvəl yaşadıqları çadıra raket düşüb. Həm körpə qardaşına, həm də anasını itirib o partlayışda yat. İndi qonşu çadırda yaşayanlar baxır bu balacaya. Qarşımıza çıxan hər kəs kömək istəyir. Xilas olmaq üçün yalvarır. Təbii ki, nəzarətçilər görməyəndə.
Bura Hələbin sərhədidir. Qarşı tərəfdə hazırda ölkənin böyük ərazisinə nəzarət edən qruplaşmaların üzvləridir. Sərhədi keçmək həyat üçün təhlükəlidir. Səngərin uzunluğu təxminən 50 metrə yaxındır və 2011-ci ildən bu yana mütəmadi bombalandığı üçün bax, bu ərazi səngər tikilib və 2-3 gündən bir hətta daha tez-tez mütəmadi bombalanır. Təhlükəlidir yəni bu ərazidə olmaq da, elə çəkiliş etmək də. حلب وجودنا هون نقطة رباط رصد تحركات العدو وتحركاته حلبليم dayandığımız nöqtə çox təhlükəli yerdir. Burada atışmalar hər gün şiddətli hala gəlir. Müharibə 11 ildir ki dayanmır. Terror qruplaşmaları bizi düşmən adlandırır, amma özləri insanlara, mülkə əhaliyə atəş açır, bombalar atır. Bu dəqiqə, bax, indi də bizi ata bilərlər. Mediadan olduğunuz, buralı olmağınızın heç bir əhəmiyyəti yoxdur onlar üçün. Gözləri heç kimi görmür. Dünən bomba attılar. Buradan 40 metr o tərəfə düşdü. 100 əskərimiz öldü. Mübarizəmizi davam etdirəcəyik. Növbə bizə çatmasın deyə. Xahiş edirəm. Təhlükəlidir. Gedin artıq. Bura çox təhlükəli olduğu üçün ərazidən çıxmalıyıq. Bu ərazilərdə çəkiliş aparmaq, burada hərəkət etmək təhlükəlidir. Və məhz bu səbəbdən bu əraziyə nəzarət edən təhlükəsizlik qüvvələri də bizim təhlükəsizliyimizi təmin edir, həm çəkiliş baxımından, həm də hərəkət etmək baxımından. Radikal dini cərəyana qoşulanların həyat yoldaşları və uşaqları onların ölümündən və ya ömürlük azadlıqdan məhrum edilməsindən sonra Suriya ərazisində terrorçuların nəzarətində olan müxtəlif əsir düşərgələrində saxlanılır. Onların vəziyyəti acınacaqlıdır. Hər gün fərqli işgəncələrə məruz qalırlar. Mühacirlər yəni hicrət edib sırf İslam dövlətinə gəldikləri üçün terrorist adlandırırlar. Onları tamam, yəni başqa saxlayırlar, başqa gözdən baxırlar, başqa saxlayırlar onları. Orada hər millətdən var, Fransız, Almaniyadan, yəni həm Evropadan, Rusiyadan, yəni Türkiyə, Azərbaycan, bütün millətlərdən. Ərə getmək olmaz, ərlə yaşamaq olmaz, kişilər ayrı, qadınlar ayrıdır. Bir də biraz böyük oğlanları ayırırlar, türmələr aparırlar. Əskər özü bir dəfə eşitmişdim danışanda. Bir soruşdu ki, niyə uşaqları götürürsünüz? Dedi, bizə qadağan ediblər ki, mühacirlərdə artım olmaz. Kişilər də olurdu, nadzorlarda. Qadınlar da var idi. Yəni, əsasən qadınlar zülümkar olurlar. Zülümkardırlar onların qadınları. Biraz sevmirlər bizim qadınlarımızı. Lazımdır onlara ki, cavab qaytarmayasın. Onlar gəlib gecə girəndə təftiş deyirlər. Girəndə palatkaya, yoxlamaya. Onlar nə istəyirsə ona etmək lazımdır yəni. Nə yoxlayırlar, nəyə götürürlərsə gərək deməyəsən ki, onu götürmə. Onlar qəsdən elə bir şey eləyirlər ki, səni qıcıqlandırsınlar, sən onlara cavab qaytarasan, onlar da sən vursunlar. Sə belə bir olsun, alıb aparsınlar türməyə belə, döyürlər qadınları, belə əzab verirlər. Ən gözəli səbr etməkdir, yəni səbr edəsən ki, onların hərəkətlərinə. Onlar da elə şeylər eləyirlər ki, yəni onun üstünə paraşoku dökürlər. Yəni belə-belə şeylər eləyirlər, nəsə təp eləyirlər nəsə. Ən çox qıcıqlandıran Quran-ı Kərim kitabı, qoyub yandırırlar. Peçin üstünə qoyub yandırmışdılar, ya götürüb aparırlar. Bir çadırda 10-12 adam yaşayır. Uşaqların əksəriyyəti xəstədir.
Onların heç bir günahı yoxdur. Hətta valideynləri onların bu vəziyyətə düşməsində günahkar olsalar belə. Mənim adım Əhməddir, mənim 7 yaşım var. Harada doğmusan Əhməd? İraqda. Orada iğrenç suplar verirdiler, sarı. Kim verir? Sicindeki pis adamlar. Pis adamlar? Kimiydi o pis adamlar? Sicinde. Herden bir sonra açıldılar kapını. Ben de çöle çıkıldım, oynuyordum biraz. Son ben içeriye sıkıldılar, Musab'ı koyuldular çöle. Musab'ı sevirler axı. Niye? Ərəb dində danışır deyə. Orada bizi incidirdilər də. Neynirdilər, incidirdilər səni? Hamını incidirdilər. Hamınızı necə incidirdilər? Niyə incidirdilər ki sizə? Çölə çıxatmırdılar. Pis-pis yeməklər verirdilər. Çox çətindir. Çox dəhşətlidir. Yəni, mənim üçün çox çətin olmayıb, nəyə görə məndə uşaq yox idi, tək özüm idim, özüm-özümə baxırdım yəni. Həm bir də yəni, yaralılar var, çox ağır vəziyyətdə. Uşaqların da yaşayışı, yəni su, yağış yağır, palatqaların içi su olur, suyun içində yatıb dururlar. Yəni, çox acınacaqlı bir vəziyyətdir. Yəni, natəmizlik, yəni, baxmırdılar çox. İnsan çox idi, yəni, yer balacadır, yəni, o boyda adamlar üçün. Bazar da vardı, bir balaca bazar da var. Oradan yəni, lazım olan şeyləri sifariş verib gətizdirirdi. İslam dövləti dediyimiz nə vəd etmişdi ki? Sadəcə şəriətlə yaşamağa getmişdik biz. Bəs orada qaldığınız müddətdə necə yaşayırdınız, yəni, hardan su alırdınız? Özü verirdi, gətirib. Ərzaq verirdi. Yoldaşım var idi, mən yoldaşımla yaşayırdım. Yoldaşım dünyasını dəyişdi, Raqqada bombaladılar. Əşyaları götürüb aparırlar, nə olduğunuzu gördü və yaxud ərzaqları məhv edirlər, tökülər hamısını ortalığa, tapdalayırlar, belə-belə. Uşaqlar, hərdən olur ki, bir neçə uşağı güllələyiblər, öldürüblər, güllələyib. Mən cavab qaytarıb. Uşaqlar neçə yaşı var idi? Cürbəcür yaşlarda birinin 9 yaşı özbək idi, birinin bilmirəm neçə yaşı uşaqlar, 12 yaşdan aşağı idilər, vurmuşdular güllənin, heç bir şey yoxdur. Bəs o öldürüləndə o uşaqlar hara gedirdilər, harada dəfələndir? Ümumiyyətlə, orada ölənləri götürüb aparırlar bizdən, bizim elə bir ki, müxəyyəmdən, kampdan götürürlər. Müharibələrdə uşaqlar böyüklərdən daha çox istismar olunur. Bura həmçinin cinsi istismar, ağır işlərə məcburiyyət də aiddir. Ayağın yanmış deyə Musab. Bax, necə oldu, onu danış görüm. Kim elədi onun sənin ayağı var? Harada elədi? Axılar. Niyə elədilər ki, sənin ayağı və niyə yandırdılar? Çünki yandım. Çünki həstələm yandırdılar da, ona görə də axılı olsunlar. Çünki həstələməsinlər, ona görə. Sözə baxmırdın, ona görə vururdular səni. Sözə baxırdım. Bəs niyə vururdular səni? Vururdular, olmadılar. Tək ayağına vururdular. Ayağına niyə vururdular? Yandırırdılar. Ayağın yandırırdılar ki, sözə baxasan. Yox, hastalanmasın ona görə. Musab, nədə də dururdun elə? Salonda elə, yatırdım. Yerdə? Dünyaya gələn hər uşağın yaşamaq, öz valideynlərini tanımaq, xoşbəxt olmaq hüququ var.
ata-anasının əlindən tutub ilk dəfə məktəbə getmək. Bomba səsindən qorxduğu üçün yox, məsələn, məktəbdə yaxşı qiymət almadığı üçün ağlaya bilər. Burada isə uşaqların bütün hüquqları pozulub. Müharibədə uşaqların heç bir günahı olmur. Onlar sadəcə müharibə qurbanlarıdır. Körpə uşaqların əksəriyyəti ata-anasını və ya valideynlərindən birini itirib. Bu oğlanın adı Əhməddir. O atasını müharibədə itirib. İndi anasına və balaca bacısına baxır. Özü işləyir. Evə çörək aparır. Bu dəzgahda səhər saat 7-dən gecə 11-ə kimi. Bir aylıq maaşı isə 4 dollardır. Bizim pulla təxminən 7 manat. Uşaqlar o qədərdir ki burada. Ən pisi isə odur ki, heç biri dünyaya gələn gündən başqa həyat görməyib. Heç xoşbəxt uşaqlıq cümləsini belə eşitməyiblər. Onlar düşünürlər ki, elə uşaq bax bu cür olur. Beynəlxalq tribunalardan mütəmadi olaraq Avropa ölkələri başda olmaqla dünyaya öz vətəndaşlarınıza sahib çıxın, Suriyanın ərazisindən götürün bəyanatları verilir. Lakin bu proses çox ləng gedir. Artıq geri dönməyə hazırlaşırıq. Demək olar ki, həmvətənlərimizi tapmağa heç bir ümidimiz qalmamışdı. Çünki kişilərin əksəriyyəti vahul, yəni illüziya yolunda qurban gediblər. Qadınların çoxu ömürlük həbsxanadadır, hətta əksəriyyəti övladları ilə birgə. Heç bir valideyni olmayan uşaqlar isə Mərkəz Ul-Əytəm, ərəbcə tərcümədə Yetimlər Mərkəzi adlanan hissəyə yerləşdirilir. Təsadüf nəticəsində məlum oldu ki, burada 4 azərbaycanlı uşaq var. 3-ü qız, 1-i oğlan. Hər biri gözəl, saf və eyni zamanda da günahsız fidanlar. Gəldikləri dünyanın ədalətsiz olmasından xəbərsizdirlər. Lakin bir şeyi dəqiq bilirlər ki, ata-anaları yoxdur. Sumeyya, Zeynəb, Reyhan, Zeyd. Türkiyə Cumhuriyyəti Dövləti Suriyə Cərablus bölgəsində danışmanlık hizmeti yapmakta. Yaptığı danışmanlık hizmeti neticesinde kimsesiz çocukları mahkeme kararıyla burada bulunan 3 farklı kurumun yetimhanesi var. Ama en büyük yetimhane İHA'nın yetimhanesi. Yetimhaneye veriyorlar. Resmi olarak buranın meclis kararı ve mahkeme kararıyla bu çocuklar bizlere teslim edilmiş bozulmalar. Bu körpələr artıq neçə ildir bu mərkəzdədir. Sümeyya və Zeynəbin DNT analizləri alınıb. Bu Azərbaycanlı qardaşlarımızın da şu anda Azərbaycanla
görüşmelerini sürdürmekteyiz. Büyük olan Sümeyye Azerbaycan'da doğmuş. DNA testini Azerbaycan Dışişleri Bakanlığı yaptırdı. Sonuçlarını bekliyoruz. Sonuçları çıktığında Sümeyye ve Zeynep'i Azerbaycan devleti ülkesine, teyzelerine götürecek. Onlar yaxın zamanda xalasına təhvil veriləcək. Zeyd və Reyhan isə bacı qardaşdır. Onların ailəsindən heç bir xəbər yoxdur. Nə yaxınları tapılır, nə də onları tanıyan bir kəs. Zeyd Suriya qanunlarına uyğun oğlanlar üçün mədrəsədə təhsil alır. Bacısı ilə həftədə bir dəfə görüşür. Xahişimizlə onu gətirirlər. Üzündəki çarəsiz qürur isə heç bir sual vermədən onun nələr yaşadığını bizə danışdı. Bu soyuq baxışlar, mərd dayanmaq əzmi, onu bura gətirənlərə məcburən cəlb olunduğu həyata cavabıydı. Bizə ən yaxın gələn Azərbaycan hökuməti oldu. Azərbaycan dişişləri kendi milletinden olan çocuklarıyla ilgilendi. Buraya eleman gönderdiler, DNA testlerini yaptırdılar ve bize çok yardımcı oluyorlar. Ve eğer burada öyle çocuklar varsa alalım diye her zaman bizimle irtibat halindeler. Bu konuda Azerbaycan halkına, Azerbaycan hükümetine teşekkür ediyoruz. Təkcə 2021-ci ildə İraq Respublikası və Suriya Ərəb Respublikasının qaçqın düşərgələri və həbsxanalarında saxlanılan 69-u uşaq və 12-si qadın olmaqla 81 nəfər Azərbaycan Respublikası vətəndaşı repatriasiya edilib. Azərbaycan Respublikasının hökuməti tərəfindən müvafiq şəxslərin reinteqrasiyası və reabilitasiyası üçün bütün lazımi tədbirlər görülür. Repatriasiyanın həyata keçirilməsində Azərbaycan Respublikasının aidiyyatı dövlət qurumlarının birgə və əlaqələndirilmiş fəaliyyəti həyata keçirilir. Azərbaycan Respublikasının hökuməti milli qanunvericiliyə və ölkəmizin tərəfdar çıxdığı beynəlxalq müqavilələrə uyğun olaraq öz vətəndaşlarının hüquq və azadlıqlarının qorunması istiqamətində zəruri tədbirlərin görülməsini davam etdirir.